Nurəddin bəy, sentyabrın 25-də Şimali İraqın müxtariyyəti ilə bağlı keçirəcək referendum nəticələri hələ rəsmən açıqlanmasa da, indiyə qədər sayılan bulletinlərə əsasən bəy cavabının 90%-dən çox olduğu bildirilir. Referendum nəticəsi rəsmən cümə axşamı elan ediləcək. Gözləntiniz nədir? Allah, referendumla bağlı çox təəssüf ki, müsbət bir gözləntim yoxdur, amma artan bir narahatçılıq var. Təkcə bu mənim şəxsi narahatçılığım deyil. Yəni dünyada, regionda, o cümlədən bütövlükdə Azərbaycanda, qardaş Türkiyədə, qonşu İranda, İraqda ciddi narahatçılıqlar var. Bunlar da səbəbsiz deyil. Şimali İraq regional administrasiyasında, Kürdistan regional administrasiyasında bu referendumun keçirilməsi böyük geopolitik bir layihənin inkişafının müəyyən bir mərhələsidir və məqsəd həm İraqın şimalında, həm Suriyanın şimalında yeni bir Kürdistan dövləti qurmaq, sonradan Türkiyənin parçalanması, İranın parçalanması və beləliklə böyük Kürdistanın qurulmasıdır. Və onu da nəzərə almaq lazımdır ki, bu torpaqlara həm qardaş Türkiyənin böyük bir hissəsi, eyni zamanda Cənubi Azərbaycanın böyük bir hissəsi və Azərbaycan Respublikasının bir hissəsi, yəni Naxçıvan Muxtar Respublikası da daxil edilir. Yəni bu xəritələrdə, bu ərazilərdə daxildir. Yəni birbaşa həm bu dörd dövlətin, Suriya, Türkiyə, İraq, İranın, eyni zamanda Azərbaycanın da daxilində 5 dövlətin birbaşa həyati maraqlarına, suverenliyinə, ərazi bütövlüyünə toxunan bir məsələdir. Bütövlükdə regionda sabitliyin pozulmasına xidmət edən bir məsələdir. Və böyük regional toqquşmaya qədər özündə potensial daşıyan, böyük təhlükə daşıyan bir məsələdir. Ona görə də bu referendumun çox ciddi nəticələri olacağını düşünürəm və ilkin reaksiyalarda, ilk növbədə də dünyanın reaksiyası bir tərəfə, bilirsiniz ki, İsraildən başqa heç bir dövlət, dünya dövləti bu referendumu dəstəkləmir. Türkiyənin, İranın və İraq mərkəzi hökumətinin ilkin reaksiyalarından da gördüyünüz kimi regionda gərginlik ilk gündən artmaqdadır. Bilirsiniz ki, bir tərəfdən artıq İraq Kürdistanına qarşı sanksiyalar tətbiq olunmağa başladı. Bilirsiniz ki, Türksatdan televiziya kanalları çıxarıldı. Eyni zamanda İran öz hava sahəsini qapatdı. İraqla sərhəddə Türkiyənin və İraq mərkəzi hökumətinin birgə hərbi təlimləri keçirilir. Eyni zamanda növbəti siyasi, diplomatik, iqtisadi sanksiyalar və hərbi müdaxiləyə qədər məsələlərin də masada olduğu bildirilir. Yəni, bütövlükdə ümumiləşdirsək, təkcə İraq daxilində deyil, eyni zamanda İraq ətrafında, bütövlükdə regionda hansına ki, bizim Azərbaycan Respublikası da daxildir, Azərbaycan tarixi torpaqları da daxildir. Gərginliyin artacağı, yeni bir böhranın yaranacağı görünür, çox təəssüf ki. Sizcə Şimali İraqa hərbi müdaxilə olacaq mı? Mənim düşüncəmə görə nə Türkiyə, nə də İran birbaşa Şimali İraqa müdaxilə etməyəcəklər. Ən üstünlük verdiyim versiya bundan ibarətdir ki, İraq mərkəzi hökumətinə bağlı silahlı qüvvələr və Haçlı Şabi hərəkətə keçəcəkdir. İran və Türkiyə isə ona hərbi dəstək verəcək. Sizcə Kərkük problemi və bu ərazidə yaşayan millətlərin məsələsi necə həll olunacaq? Yeri gəlmişkən onu deyim ki, qarşı tərəfə də açıq və ya gizli Amerika Birləşmiş Ştatları da İsraildə dəstək verəcəkdir. Növbəti sualınız necə oldu? Kərkük problemi və bu ərazidə yaşayan digər millətlərlə bağlı məsələ necə həll olunacaq? Yəni, bu da başqa bir sualdır. Bilirsiniz ki, bu referendum təkcə İraq-Kürdistan regional administrasiyasında keçirilməyib. Eyni zamanda mübahisəli ərazilərdə də keçirilib. O cümlədən də bu mübahisəli ərazilərin başında Kərkük gəlir. Kərkük partlayışa hazır olan bir bombanı xatırladı. Bilirsiniz ki, bu referendum ərazisində ora 52 minlik peşmərgə gücləri yerləşdirilmişdi.
referendum günlərində əlavə güclər də gətirilibdi. Eyni zamanda Kərkükün 40 kilometrliyində cənubunda İraq silahlı qüvvələri və Haçlı Şabi qüvvələri də dayanıbdır, hazır vəziyyətdə gözləyir. Və nəzərə alsaq ki, bu ətrafda IŞİD qüvvələri də, terror qruplaşması da var. Görünən odur ki, partlayış çıxacaq ərazilərdən biri də məhz Kərkük olacaqdır. Kərkük ətrafında hadisələrin mən gərginləşəcəyini, kəskinləşəcəyini gözləyirəm. Sizə demək, Şimali İraqda baş verəcək hadisənin Azərbaycana təsirləri olacaqmı? Azərbaycan məsələ mövqe necə olmalıdır? Təbii ki, olacaqdır. Birincisi, oradan başlayaq ki, istənilən dünyada baş verən separatizm hadisəsi, separatçı qüvvələrin uğuru bütün dünyadakı digər separatçı qüvvələri də ruhlandırır. Və nəzərə almaq lazım ki, Azərbaycanın özü də separatizmdən əziyyət çəkir. Azərbaycanın 20% məhz separatizm nəticəsində, daha doğrusu 20% ərazimizin işğalına səbəbiyyət verən məhz bu separatizmdir, süni separatizmdir. Birinci, buna görə Azərbaycana mənfi təsir eləyəcək. İkincisi, qardaş Türkiyə təsir elədiyinə görə. Üçüncüsü, Cənubi Azərbaycana təsir elədiyinə görə. Dördüncüsü, İraqda bizim tarixi ərazilərimizdə, torpaqlarımızda, bu Kərkükdə, Mosulda aid olduğuna görə təsir göstərəcəkdir. Və eyni zamanda bu, onu da nəzərə almaq lazımdır ki, bu hadisələrin kəskinləşəcəyi halda, böhranın böyüyəcəyi halda, regional bir böhrana çevriləcəyi halda birbaşa olmasa da dolayısıyla Azərbaycana da təsir göstərəcək, heç şübhəsiz. Sizə demək, xahiş edirik, prezident seçkisi ərəfəsində Azərbaycanın ictimai siyasi vəziyyəti dəyərləndirərdiniz. Nə ərəfəsində? Prezident seçkisi ərəfəsində Azərbaycanın ictimai siyasi vəziyyəti. Azərbaycanda bilirsiniz ki, seçkilərə hardasa bir ildən biraz artıq vaxt qalır, əgər planlaşdırılan zamanda keçiriləcəksə. Azərbaycanda erkən prezident seçkilərinə hazırlıq başlayıbdır. Hakimiyyət daxilində baş verən proseslər, hakim elitanın parçalanması, paralel hazırlıqların getməsi və eyni zamanda müxalifətdə nə qədər zəif olsa da canlanmanın baş verməsi onu göstərir ki, Azərbaycanda gələn keçirilməsi planlaşdırılan seçkilər heç də sakit keçməyəcəkdir. Dünyada baş verən, regionda baş verən, eyni zamanda qonşu regionlarda baş verən prosesləri də nəzərə alsaq, eyni zamanda Kürt faktorunun önəminin artmasını nəzərə alsaq, Kürt faktorunun Azərbaycanda da təsirsiz olmadığını nəzərə alsaq, mənim gəldiyim nəticə bundan ibarətdir ki, bu seçkilər heç də asan seçkilər olmayacaq, o cümlədən də hakim siyasi elit olacaq. Milli Şura sentyabrın 23-də miting keçirdi və 7 oktyabrda miting təyin ediblər, qərar veriblər. Bu mitingə necə dəyərləndirirsiniz, çağırışlar? Miting keçirilməsi Azərbaycan vətəndaşlarının konstitusion hüququdur, universal siyasi hüquqlarıdır və hər bir Azərbaycan vətəndaşı istədiyi zamanda Azərbaycanda miting keçirə bilməlidir, yürüyüş keçirə bilməlidir, istənilən kütləvi tədbiri keçirməlidir. Bu kontekstdə mən müsbət yanaşıram. Amma bir strateji fikrimi də, siyasi strateji fikrimi də çatdırmaq istəyirəm ki, bu gün Azərbaycan hakim siyasi elitası daxilində gedən siyasi prosesləri biz bu mitinglər keçirərkən, miting siyasətini müəyyən edərkən nəzərə almalıyıq. Yəni, hakimiyyət daxili elə bir xətt seçməliyik ki, hakimiyyət daxilində gedən proseslərə tormozlayıcı təsir göstərməsin. Çox sağ olun, Sürət bəy, vaxt ardınızı, minnətdarıq, çox sağ olun.